Vaxtınız xeyir, dəyərli izləyicilər. Bugün inşallah Allahın izni ilə asan hazırlanan keks resepti paylaşacağım. Portakallı keks olacaq. Keksimizə gedən ərzaqlar hər evdə tapılan ərzaqlardır. Asan hazırlanan. Bir ədəd yumurta, bir armud stəkanından bir barmaq aşağı duruyaq. 150 gram şəkər tozu, xrustal stəkandan 2 barmaq aşağı, zövqə görə kişmiş, 150 gram qatıq, 200 gramlıq stəkandan 2 barmaq aşağı, bir portakal qabığı rəndələnmiş, 2 stəkan un, yarım çay qaşığı soda, 1 çimdik duz, 1 qabartma tozu. Dostlar, mən bu keks qəlbində hazırlayacağım. İnşallah silikon keks qabını bunda hazırlayacağım. Ardıcılıqları göstereceğim. Önce qabımıza bir yumurtanı əlavə edirik. Üstüne şeker tozunu əlavə edib karıştırırız çırpıcı ilə. Yumurta ilə şeker tozunu əvvəlcə biraz karıştırırız. Üzerine yarım çay qaşığı sodanı 150 gram qatıqda söndürür. Şəkər tozu ilə yumurta qarışımının üzərinə əlavə edirik. Bir çimdik duz halallıq üçün. Bir armud stəkandan biraz aşağı duruyaq. Qarğıdalı yağı, buna baxan yağı. İçində hansından varsa, məndə qarğıdalı yağıdır. Portakal qabığını. Əziz izləyicilər, qabartma tozunu unun üzərinə əlavə edirik. Xəmirimizə qələyirik unu. Unla qabartma tozunu. Dostlar, belə ələyəndə keks xəmiri havalı olur. Xəmiri qarışdırdıq. Xəmir belə olmalıdır. Nə çox duru, nə çox qatı olmalıdır. İndi isə kişmişin üzərinə bir xörək qaşığı un əlavə edirik. Bunu ona görə edirik ki, kişmişlər xəmirin alt tərəfinə getməsin. Kişmişlər xəmirin altına çöksə, yapışacaq. Ona görə kişmişi belə unla qarışdırırıq. Kişmişi də əlavə etdik. İndi isə dəlib qabına qoyub sobada pişirəcək. 200 dərəcədə 15 dəqiqə hazır olur. İndi isə keks xəmirini qəlbə yığırıq. Hərəsinə bir çay qaşığı. Mən qəlbi yağlamışam, amma əslində bu silikon qəlblərə yapışmır. Hər ehtimala qarşı yağladım, çıxaranda əziyyət olmasın deyə. Mini kekslər olacaq bunlar. Ona görə hərəsinə bir çay qaşığı xəmir yerləşdiririk. Mən xəmirimdən artıq qaldı. Belə qəlblərə yığdım 4 ədəd.
Bu qəliblər biraz böyük olduğundan bunlara bir xörək qaşığı xəmir əlavə elədim keksin xəmirin. İndi qoyuram sobaya bişməyə. Gəldilər, keksimiz bişdi, hazır oldu. Mən sizə verdiyim reseptdən 15 ədəd mini kekslər, 8 ədəd biraz böyük ölçüdə. Çox qəşəng bişiblər. İstəyə görə kim istəsə şəkər pudrası səpə bilər üzərinə. Mən səpmədim, çünki şəkər pudrası səpsəm kekslərin naxışı bilinməyəcək. Belə də qəşəngdir. Ona görə istəyə görə kim istəsə səpə bilər. Bu reseptdən çox bərəkətli keksimiz çıxdı. Çox qəşəng alındı. Göz haqqınızı halal edin.